اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا وزدنا علما. أما بعد، الله تعالى قرآن buyurur ki: ولقد بعثنا في كل أمة رسولا أن اعبدوا الله واجتنبوا الطاغوت. Her bir ümmete rasul gönderdik ki yalnız Allah'a ibadet etsinler ve tağuttan, Allah'tan gayrisini ibadetten çekinsinler. Ve başka ayet buyurur: ve ma arsalna min qablikum min rasulin illa nuhi ileyhi ennehu la ilahe illa ene fe'budun. Senden evvel bir rasul göndermedik ki biz ona demeyek: menden başka ibadet hakkı olan me'budu yoktur, yalnız mene ibadet edin. Ve insanların da yaratılış gayesi ve Kur'an'ın nazil olunması ve peygamberlerin gönderilmesi ele la ilahe illallah kelimesine yöredir. Ona göre de önce insan la ilahe illallah kelimesiyle İslam'a girir ve onu terk etmekle, yani İslam'dan çıkır. Ve biz de bir iman getirmiş bir şahs olduğumuz kimi bunu kabul etmeli ve həmçinin de dəvətimizle bunun üzerinde aparmalı. Ve bakın Peygamberimiz sallallahu aleyhi ve sellem yani 13 yıl yalnız la ilahe illallah çağırır. Ve həmçinin de çağırıram ki kardeşlerimi, yani təəssüfkeşliyi, təqlidi kenara koyarak baksınlar ki Allah Teala Kur'an'da neden danışır ve Allah'a ibadetten, Allah'a təklikten, Allah'a təkləşdirmekten, şəxsiyyət pərəslikten yok. Kiməsə Allah'tan qeyrisinə ibadetten yok. Allah'tan qeyrisini ilahlaşdırmaqdan yok. Ona göre Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Lə tutruni kəmə ətratin nasara İsa ibn Maryam." Nasraniler, xaçpərəslər Məryəm oğlu İsa'nı həddindən artıq şirtdikləri kimi sizə mən şirtməyin. İnnəmə ənə abdun, mən yalnız bir qulam. Fəqulu abdullahi və rasuluh, deyin Allah'ın qulu və rasulu. Görün nə gözəl mövqe, Allah'ın qulu. Yəni Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə qədər dərəcəsi böyük olsa da, yəni o quldur, yəni ilahlaşa bilməz. Ona ibadət oluna bilməz. Və rasuluh onu bildirir ki, Peyğəmbəri sallallahu aleyhi ve sellem bəşəriyyət içərisində ən əfzəlidir. Bundan böyük bir nimət yoxdur. Ən əfzəlidir, yalnız ibadət oluna bilməz. Və ona görə də çağırırıq ki, daima hər bir dəvət olunanı Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin və bütün peyğəmbərlərin çağırdığı dəvətə la ilahe illallah. Yəni insan, yəni bunu başa düşməsə başqa məsələlər başa düşə bilməz. Çünki insanların da firqələrə bölünməsi elə bu məhz bundan başlayır. La ilahe illallah kəlməsini bizdən nəyi tələb edir? La ilahe illallah kəlməsi bizi nədən çəkindirir? Yəni sadəcə insan la ilahe illallah deməklə qurtarırmı? Yoxsa la ilahe illallah pozan şeylər mi var? La ilahe illallah deyəndən sonra ya falan kəs, mənə evlad ver. Artıq bu insan ya milyon dəfə də la ilahe illallah desə, yəni la ilahe illallahın pozmuş olur. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.